Əl-Münafiqun surəsi 11 ayədir. Rəhman və rəhim olan Allahın adı ilə, münafiqlər sənin yanına gəldikləri zaman, biz sənin doğrudan da Allahın peyğəmbəri olduğuna şəhadət veririk deyirlər. Allah sənin onun həqiqi peyğəmbəri olduğunu bilir. Allah həm də münafiqlərin xalis yalancı olduqlarına şəhadət verir. Onlar andlarını özlərində sipər edib, Allah yolundan döndərirlər. Həqiqətən, onların törətdikləri əməllər necə də pisdir. Bunun səbəbi odur ki, onlar iman gətirdilər, sonra isə kafir oldular. Buna görə də onların ürəklərinə möhür vurulmuş, özləri isə anlamaz kimsələr olmuşlar. Sən onları gördükdə cüssələri xoşuna gəlir, danışanda sözlərinə qulaq asırsan. Onlar sanki divara söykədilmiş dirəklərdir. Onlar hər bir qışqırığın öz əleyhlərinə olduğunu zənn edirlər. Onlar düşməndilər, sən onlardan həzər et, Allah onları öldürsün, necə də haqdan döndərilirlər. Onlara, gəlin Allahın Peyğəmbəri sizin bağışlanmağınızı diləsin deyildiyi zaman, başlarını bulayar və sən onların təkəbbürlə üç çevirdiklərini görərsən. Sən onların bağışlanmasını diləsən də, diləməsən də, fərqi yoxdur. Onsuz da Allah onları bağışlamayacaqdır. Şübhəsiz ki, Allah fasik qövmü doğru yola yönəltməz. Onlar, Allahın Peyğəmbəri yanında olanlara bir şey verməyin ki, dağılıb getsinlər deyən kimsələrdir. Halbuki göylərin və yerin xəzinələri Allaha məxsusdur. Lakin münafiqlər bunu anlamazlar. Onlar, əgər biz Mədinəyə qayıtsaq, ən güclülər, ən zəifləri əlbəttə oradan çıxardacaqlar deyirlər. Halbuki qüvvət və qələbə yalnız Allaha, onun Peyğəmbərinə və möminlərə məxsusdur. Lakin münafiqlər bunu bilməzlər. Ey iman gətirənlər, nə mal dövlətiniz, nə də oğul uşağınız sizi Allahın zikrindən yayındırmasın. Hər kəs bunu etsə, belələri əsl ziyana uğrayanlardır. Birinizin ölümü çatıb, ey Rəbbim, mənə bir az möhlət versəydin, sədəqə verib salihlərdən olardım deməmişdən əvvəl, sizə verdiyim ruzidən xərcləyin və bilin ki, Allah əcəli çatan heç kəsə möhlət verməz. Allah sizin nə etdiklərinizdən xəbərdardır.